İsrail ile Fələstinin Həmas radikal qruplaşması arasında aparılan danışıqlar nəticəsiz başa çatıb. RTV xəbər verir ki, bu barədə mənbələrə istinadən CBS News məlumat yayıb. Bundan əvvəl tərəflər atəşkəslə bağlı Qahirədə görüşsələr də sonda razılığa gələ bilməyiblər. Eyni zamanda Əl-Hadad telekanalı mənbələrə istinadən xəbər verir ki, Həmas İsraillə atəşkəs razılaşmasının birinci mərhələsində 33 İsrailli girovu azad etməyə razılaşıb. Danışıqların yeni raundu bazar günü mayın 5-nə planlaşdırılıb.